zəhməti Gəncə və gəncəllərə. Pərverdigardır ancaq bağlı qapıları açan, donuz ələkbər idi zindana nurun saçan. O Gəncə türməsindən yeganə kəsdir qaçan, öyrədibdi xəlbəti Gəncə və gəncəllərə. Yanıq Rasim həyatda xeyli qoyubdur izin, Naqqış ilə Həmzədə həmişə deyibdir sözün, Qoşqar ilə Məhəmməd qurban etdilər özün, qaldı şanı şöhrəti Gəncə və gəncəllərə. Gəlin eləyək hörmət